Babəh xurqəndi. Babəh təqribən 798-ci ildə Ərdəbil yaxınlığındakı Velabaş kəndində doğulmuşdur. Onun atasının adı Abdullah idi. Əbu Hənifə Din Ədərinin Əxbar Ət-Tivval adlı əsərində isə belə yazılır. Babəh Əbu Müslümin qızı Fatimənin oğlu mütəhərrin övladlarından biridir və Xürrəmiyyədən olan Fatimiyyə qəbiləsi ona mənsubdur. Bu ad sırf Ərəb mənşalı olduğundan belə güman edilir ki, o müsəlman olub. Babəkin atası Azərbaycanda yaşar və bitki yağı alverilə məşğul olurdu. Babəkin anası ilə də o, yağ satarkən Belabaş kəndə tanış olmuşdu. Abdullah evləndikdən sonra da Azərbaycanın hər yerində yağ alver edirdi. Bir dəfə Ərdəbil yaxınlığında ikən quldurların hücumuna məruz qalır və evə qayıdandan sonra aldığı yaralardan vəfat edir. Onun dul qadını, iki uşağı, Həsən və Abdullah tək qalır. Böyük oğlu Həsən sonralar Babək adına məşhurlaşır. Babək 10 yaşına çatanda anasına kömək etmək üçün naxıra gedir. Bir neçə il sonra Babək karvanlara qoşulub Azərbaycanın hər tərəfinə gəzir. Bu gəzintilər zamanı ölkənin coğrafiyasına yaxından bələd olması sonralar ona ərəblərin nizami orduları ilə vuruşmalarında çox kömək edir. Az sonra Babək Təbrizə gelir. Burada Xürrəmlərin təlimi ilə tanış olur. 18 yaşında Təbrizi tərk edərək anasının yanına Bilalabada qayıdır. Bilalabad yaxınlığındakı Bəz adlanan keçilməz dağ qalasında Vardi vilayət hakimi Cavidən İbn Sührəş deyə çağırılan bir Xürrəmi yaşayırdı. Bu yerli Xürrəmi təşkilatının başına gelirdi. Əbu İmran adlı qonşu feodalla o da Xürrəmi idi. Daim düşmənçiliyi Cavidənin həmişə döyüş hazırlığı vəzirində saxlayırdı. Bir dəfə qış vaxtı Zənzanda malqarasını satıb qalaya qayıdarkən Cavidən yolda qar fırtınasına düşür. Onun dəstəsi sığınmaqdan ötürü Bilalabada dönür və təsadüf üzündən Babəkin anasının evinə düşürlər. Babəklə görüşür Cavidəni bəş təəccübləndirir. O uzqar kənddəki bu kasıb kəhnə daxmasında öz yaşından çox-çox qabağa getmiş belə yüksək fərasətli bir cavanla tanışmasına gözləmirdi. Buna görə də o götür-qoy etmədən Babəki öz dəstəsinə dəvət edir. Babək anasının tənhalığına səbəb gətirərək bu təkliflə razılaşmır. Onda Cavidən Babəkin anasına oğlunu buraxmasından ötürü ağız açır və ayda ona 5-10 dirhəm göndərəcəyini vəd edir. Anası razı olur və səhər tezdən Babək döyüşçü yoldaşları ilə Bəz qalasına yola düşür. Babək buradakı malikanələrin idarəçisi işlədiyi az bir vaxtda Cavidanın və yoldaşlarının böyük hörmət və rəğbətinə qazanır. Belə ki, Cavidan Əbu İmranla toqquşmaların birində həlak olarkən, onun xanımı döyüşçülərin hamısını toplayaraq Cavidanın vəsiyyətini çatdırır. Yoldaşlarına xəbər verir, bilirəm ki, bu gecə ölməliyəm. De ki, ruhum mənim cisimimdən Babəkin bədənə keçir. Onun ruhuna qovuşur və bu sizin yardımınızla elə qüdrətin sahibi olacaq ki, bizim heç birimiz hələ yetib bilməmişik. Dünyanın ən güclü şəxslərini deyəcək. Sizin aranızdakı ən mağmunlar, iftihar, alçaldılmaçlar yüksəlik tapacaq. Ərəb tarixçisi Məhəmməd İbn İsaq baş verənləri belə təsvir edir. Döyüşçülər xanımdan soruşurlar. Nəyə görə ölüm qabağı o bunları özü bizə söyləmədi? O cavab verdi. Siz hərəniz bir kənddə səpələnmişdiniz. Əgər o hər birinizin ardını səfar göndərsəydi, Ərəblər bundan xəbərdar və onun can üstü ölməsindən istifadə edərdilər. Buna görə də o mənə tapşırdı ki, sizi yığın, vəsiyyəti eşidəcəksiniz. Eşidəsiniz və əməl edəsiniz. Kəndlilər dedilər, danış. Sağ ikən biz ona tabi olmuşuq, ölümdən sonra da onun iradəsinə zidd getməyəcəyik. Dul qadın sözünə davam etdi. Onun son sözləri budur, mən bu gecə ölməliyəm. Ruhum bu gəncin, qulluqçumun, o babəki göstərdi, dizimlə qovuşacaq. Mən öz silahlaşlarım üzərində rəhbərliyi ona vermək qərara gəlmişəm. Kim buna qarşı çıxsa, mənim iradəmə zidd getsə, qoy ona lənət olsun. Onda hamı bir ağızdan dedi, biz razıyıq. O hamı ona bir-bir çağıraraq dedi, bir tikə çörək götür, suya batırıb ye və söylə. Ey Babəkin ruhu, mən sənə əvvəllər Cavidanın ruhuna inandığım qədər inanıram. Sonra Babəkin əlinə al, əyil və öp, hamı belə də etdi. Bu, 816-cı ildə baş vermişdi. Babəkin fəaliyyəti Xürrəmlər hərəkatına rəhbərliyi. Cavidanın varisi olduqdan sonra o vəzirə yerləşən Xürrəmlər icmasına başına gedir və özünə Babək adını götürür. Cavidanın dövründə Azərbaycan
bu mübarizənin mərkəzinə, bəzi isə Xürrəmlərin paytaxtına çevirmişdi. Xürrəmi icmasının rəhbəri olduqdan sonra Babək qətiyyəti, qətiyyətli fəaliyyətə keçir. O öz Xürrəmləri qarşısında ərəbləri qovmaq və ədaləti bərpa etmək vəzifəsinə qoyur. Sərtləşdirilmiş işarə üzrə Babəkin tərəfdarları bəz qalasının əhatəsindəki bütün ərəblərin və onların tərəfində duranların başına kəsirlər. Bundan sonra üsyan o biri vilayətlərə də yayılır. Az sonra təqribən bütün Azərbaycan ərazisi Xürrəmlərin əlinə keçir. Buradan dalğa şimala, Arrana və cənub şərqə, Cibəl və Xorasana yayılır. Babək hər yerdə eyni ssenari üzrə hərəkət edir. Bütün tutulmuş mövqələr dağıdır. Hər bir qarnizon, ərəb əhalisi onlara tərəf duranların amansızlıqla qılıncdan keçirirlər. Babəkə qarşı çıxan yerli feodallar da məhv edilir. Babəkin belə asanlıqla uğurlar qazanmasında Azərbaycanı düşman islahına zəbət etməyə arzusunda olan qəhrəman xalqın böyük kömək olmuşdu. Məmun ardıcıl məğlubiyyətlərə məruz qaldı və hakimiyyəti itirmək qorxusu altında siyasi kursunu dəyişib 819-cu ildə paytaxtı Xorasandan Bağdada kəsilir. Xəlifə Məmun Babəkin üstünə nizami ordu göndərir. Lakin iş çox qəlizləşdiyindən Babəkə qarşı döyüşmək artıq asan deyildi. Məmun 5 dəfə özünün ən qısa seçimə döyüşçülərini hücuma göndərir. 5 dəfə onun sərkədarına dağılıb olurlar. Məmun bir-birinin ardınca ali qoşun başçılarını dəyişib yeni-yeni ordular yaratsa da cəhdlər nəticəsiz qalır. Babək yenilməzlik şöhrəti qazanır. Məmun Babəkin üzərinə göndərdiyi İlk qoşuna Yahya İbn Məaz, İbn Müslim başlıq edirdi. Onların arasında ilk döyüş 819-cu ildə başlayırdı və tərəflərin heç bir əhəmiyyətli qələbə qazanmadı. 820-ci ildə Məmun onun yerinə məşhur sərkədə İsa İbn Məhəmməd İbn Əbu Həmidi təyin edir və eyni zamanda Qərbi Azərbaycan və Azərbaycan hakimliyini ona verir. Yeni hakim öz qoşunuyla dağ zığlarından keçərək bəz qalasına doğru ilərləyir. Babək onu yolda qarşılayaq əzir, müasirələr danışırlar ki, hazır cavab əsgərlərdən biri arxasına baxmadan qaçan İsa'dan soruşur. Ey Əbu Musa, hara belə? O isə belə cavab verir. Biz onlarla vuruşa bilmərik. Biz ancaq müsəlmanları qorxuna qadirik. Sonraki qoşun başçısı Züreyk ibn Əli ibn Sədək Əl-Əlfi də uğur qazana bilmir. Bu illərdə Babəkin sərkələri məharəti də özə çıxır. Sadəcə az olan və heç də yaxşı təlim görməyən qoşunu ilə o, yerli şəraitə də dərindən bələd olmasından istifadə edərək, yeni və ağılı taktika fərdləri işlədərək Xürrəmlər hərəkatının ciddiliyinə hələ də yaxşı anlamayan Babəkin sərkədəli bacarığına düzgün qiymətləndirməyən özündən müştəbir ordu başlarına asanlıqla qələbə çalır. Nəhayət, vəziyyətin ciddiliyini qiymətləndirməyə məcbur olan Məmun, götür-qoy etdikdən sonra bir neçə qoşun dəstəsini birləşdirərək təcrübəli sərkədə Məhəmməd İbn Hümeyd Ət-Tusinin sərəncamına verir və yenə də onu eyni zamanda Erməniyə və Azərbaycan hakim təyin edir. Güclü Ərəb qoşunun təzyiqi altında Babək bəz qalasına doğru geri çəkilmək məcburiyyətinə qalır. Qələbənin yaxında olduğunu zənn edən Hümeyd öz qoşunu qalanın yaxınlığına düşür. 829-cu il 3 iyununda döyüşlər girməzdən qabaq Babək ən sayı seçimə döyüşlərindən ibarət dəstəsini dağların arxasına gizlədərək özü düzəngaha baxan qayaların birində mövqeyi tutur. Babək qayalardan enərək düzəngaha gəlir və gərgin döyüş başlayır. Əgər Babəkin ehtiyatda sağlığı dəstə olmasaydı, bu döyüşdən kimin qalib çıxacağını müəyyənləşdirmək olmazdı. Döyüşün gərginin sağında həmin Xürrəmi dəstəsinin ərəblərin arxasından hücuma keçməsi məsələni həll edir. Xilafət ordusu pərən-pərən olub qaçışır. Məhəmməd İbn Hümeyd isə ölür. Bir il sonra ərəblərin yeni komandanı İbrahim Əl-Leys İbn Fəzlə Xürrəmləri məğlub olur. Məmun təzə ordu toplamaq istəsə də, Bizansla müharibə onu Babəklə mübarizədən yayındırır. Babək bir müddət rahatlaşır və öz daxili problemlərə qarşı olur. Xürrəmlərin üsyanı İsfahan, Fars və Kürdistana da yayılır. Bu məsələ Xorasanda da yetişməyə başlayır. Babəkin qoşunları döyüşlərdə ələ keçişləri qəniməti bəzi qalasına aparır. Qadınlar kişilərlə bərabər hüquq sahibi kimi üzləri asıq gəzir, hərəm xanalarda gizlənmir, öz istəklərinə görə ələ gələ bilirdilər. 833-cü ildə Xəlifə Əl-Məmun öz taxtına qardaşı Əl-Möhtəsimi əyləşdirərək dünyadan köçür.
qardaşına qoyduğu və vəsiyyətdə məmur yazırdı. Xürrəmlərə gəlincə onlara qarşı göndərdiyin qoşunun başına qətiyyətli, amansız bir adam qoy. Səbirli ona silah, yeni süvari və piyadalar silahlar göndər. Əgər bu iş çox uzansa, özün ən yaxın adamlarınla onların üzərinə gir. Möhtəsim hakimiyyətə gələn kimi ordunu yenidən qurmağa başlayır. Başlıca olaraq türklərdən yığılmış muzlu qoşun təşkil edir. Babəkin ordusunda da türklər çoxlu təşkil edirdi. Bunlardan biri də qabiliyyətli sərkərdə Tərxan idi. Çətin həyat şəraitini öyrənmiş gözəl hərbiçilər olan türklər, Möhtəsimin Babək üzərində qələbə çalmasında əvəzsiz rol oynayırlar. Möhtəsim xilafətin paytaxtına Bağdatdan türk əhatəsində yerləşdiyi Samiriyə köçürür. Ordusunu yenidən quran və təzə-təzə türk dəstələri ilə möhkəmləndirə Möhtəsim Həmədan yaxınlığında Babəklə döyüşə girir. Bu döyüşdə Ərəb ordusuna Əl-Cibəl hakimi İshaq ibn İbrahim ibn Müsab başçılıq edirdi. Babək özünün ənəvi döyüş metodunu, partizan müharibəsinin metodunu dəyişərək açıq meydanda vuruşa girir. Təbii ki, Babəkin təlim keçməmiş süvari dəstələri muzlu nizami ordunun yerə bilməzdi və məğlubiyyətə uğramalı idi. 50 mindən artıq kəndlə döyüşçü öldürülür. Qalanlar isə canlarına qaçmaqla qurtarırlar. Çoxları Roma imperiyası yurtlarına qaçıb gizlənir. Babək özü də qaçıb bir tərbi bəzə çatır və yeni dəstələr toplamağa başlayır. Həmədən yaxınlığındakı məğlubiyyət Babəkin nüfuzuna ciddi zərbə vurur. Möhtəsim öz əmirlərdən biri olan Əbu Səid Məhəmmədə Babəkin sığınacağına müasir almaq, giriş və çıxış yollarını bağlamaq, silah ərzaq daşınmasına imkan verməyə, vaxtilə Babəkin dağıtdığı ərəb istehkamlarını bərpa etməyə əmrini verir. Babəkin Susat dağınıza göndərdiyi bir neçə dəstə Əbu Səidin qoşunları tərəfindən darmadağın edilir. Bundan sonra xəlifə Xürrəmlərlə haqq hesab etdirməkdən ötürü yenidən qoşunun toplantısı keçirir. Ordunun başına ən istisli ətrafı və çeviz sərkələrin biri Heydər ibn Kavuz Əl-Afşını gətirir. Eyni zamanda onu Azərbaycan, Ərməniyyə, Arran, Muğam və Ciban hakimi təyin edir. 836-cı ilin yazında Afşın Azərbaycana daxil olur. Çətin keçən dağ cığırları ilə dırmanaraq nəhayət Bəz qalasını aparan yola çıxa bilir. Həmədən yaxındakı məğlubiyyətdən sonra Babək açıq döyüşə girmir qaladan çıxmaqdan çıxmadan düşmanı gözləyir. Qışın axına doğru Möhtəsim Əfşinə köməyə daha 9000 türk mozusu göndərir. Bu dəstəyə türk sərkədəri İtaq və Cəfər ibn Dinan basdıq edirlər. Babəkin vəziyyəti çətinləşir. Bəz qalasına yaxınlaşan Afşin öz mövqeyini üst qayada möhkəmləndirir. Qalanı uzun müddət mühasirə saxlamaq məqsədlə düşərgəni daşlarla öldürür. Afşinin hücumundan qabaq Babək sərkələrindən birinin başlıq etdiyi dəstəyə yaxınlaşı dağa göndərir və onlar meşədə gizlənirlər. Afşin öz keşfiyyatçılarından bu hiləgər hərəkəti bilib, gecəcə qoşunların üst tərəfdən Babəkin qoşunların gizləndiyi meşəyi bilir. Cəfərə isə qalaya hücuma keçməyə əmr verir. Sabahsı gün Babəkin ordusu tamamilə məhv edilir. Babəkin son günləri. Ərəblər qəsri aldıqdan sonra Babək tacir paltarı giyib Araz çayından keçərək Arran tərəfə qaçdı. Afşin Babəkin qaçdığını bilən kimi Azərbaycan, Arran, Beyləqan və Ərmən, İrəvan xanlığı, yəni hökmdarlarına xəbər verdi ki, Babək bir neçə adamla dərəyə çatmışdır. Oradan isə Ərmən tərəfə yollamışdır və sizin yanınızdan örtüb keçəcəkdir. Onlara əmr etdi ki, bütün şübhəli adamları tutub saxlasınlar. Babək Bizans ərazisinə gedib çatmağı düşünürdü. Çünki Bizans imperator ilə sıx əlaqə saxlardı. Ərəb mənbələrində Babəkin Fiyafil ilə necə əlaqə saxladığı və Bizansın xürrəmlərə necə təsirlə kömək göstərdiyi barəsində məlumat verilir. Ət-Təbəri 837-838-ci illərin hadisələrini şərh edərkən bildirir. Həmin ildə Bizansların hakimi Fiyafil Müxaliloğlu Zibatr əhalisinə hücum edərək onları əsir aldı və onların şəhərini talan etdi. Sonra o sürətlə müsəlman qalalarından keçdi. Müsəlman qadınlarına bəzilər deyirdi ki, onların sayı 1000 nəfərdən çox idi. Əsir aldı və əlinə keçən müsəlmanlara işgəncə verdi. O əsirlərin gözlərini qızmar dəmirlə yandırır, qulaq və burunlarını kəsirdi. Fiyafilin xilafət ərəsinə hücumu bəzilə mühasirə olunmuş Babək tam çarəsiz vəziyyətdə olduğu barəsində Fiyafilə məktub yazandan sonra başlamışdı. Çünki Babəkin məktubundan sonra ərəblər bəzi darmadağın etmişdilər.
Ət-Təbəri Bizans qoşunlarının qəflətən hücumunun səbəblərini belə izah edir. O, yəni Babək, ölümə yaxın olanda öz güclüsünü, habire öz qoşunun güclüsünü yəqin edəndə, Bizans patşahı Yorqi oğlu Mixail oğlu Feofara yazıb bildirdi ki, Ərəblərin patşahı bütün ordularını, hətta öz dərsinə və aşbazına daxil olmaqla bütün döyüşçülərini onun əleyhinə göndərmişdir. Belə ki, onun qapısında, yəni Bizans sərhədində daha heç kəs qalmamışdır. Buna görə əgər sən onun ərəsinə soxulmaq istəsən, bil ki, heç kəs sənin yoluna tapılmayacaq və sənə mane olmayacaqdır. O, yəni Babək Feofara məktub göndərərkən belə ümid edir ki, bu məktub Bizans patşahına ciddi əməliyyata başlamaq vadar edəcək və onun nəticəsində o özünün bəzi fəlakətlərindən xilas olacaqdır. Çünki Möhtəsim onun müqabilində duran qoşunlardan bir hissəsini gedib çağırıb Bizansların patşahına qarşı göndərmək məcbur olacaqdır. Beləliklə, və onun başı onunla, Babəkə deyil, Bizanslarla qarşılaşacaqdır. Babək Feofilin xilafətə qarşı hücuma keçməsindən sürətləndirmək üçün hətta yalan vədər verməkdən çəkilməmişdir. Necə olsa da Feofil 100 milyon nəfəri ordu ərəblərin üstünə getdi. Ət-Təbəri bildirir ki, o Zibatranın üstünə həmin mühəmmirə ilə birlikdə getmişdi ki, onlar Zibalda üsyan edəndə və İshaq ibn İbrahim ibn Müsəb onlarla vuruşanda bunların bir hissəsi Bizansları yanına qaçmışdı. Onların rəisi Barsis idi. Bizans patşahı onlara təqaüd təyin edib onları evləndirdi, özünü əsgər etdi və özünün ən mühüm işləri üçün onlardan istifadə etdi. Feofil gec də olsa Babəkə qoşuna kömək etdi və bu qoşunun içərisində Xürrəmi hissələr də var idi. Ola bilər İmperator üsyanın müvəffəqiyyətlə nəticələnəcəyi və xilafət üzərinə qələbə əldə edəcəyi halda Babəkin tərəfdarları içərisində dəyişiklik əmələ gələcəyi ümidində idi. Afşin Babəki tutmaq üçün bütün yollara dəstələr göndərdi. Lakin Babəkin izindən düşməyin qızın sağında birdən xilafət paytaxtından xəlifənin qızın bir məktub gəldi. Möhtəsim Babəkə aman bəxşişdi. Afşin bu əhvalatdan lap çaşıb qaldı. O Babəkin əsir edən böyük oğlunu yanına çağırıb dedi. Mən bunu Əmir Əl-Möminindən heç gözləmirdim və onun Babəkin indiki vəziyyətində aman haqqında ona şəxsən özüm bir şey yazmaq fikrində deyiləm. Lakin Babəkin oğlu atasına xəlifənin məktubunu aparıb verməkdən imtina etdi. Əsir düşmüş iki xurramı göndərdi. Onlar xəlifənin məktubundan əlavə Babəkin oğlunun məktubunu da apardılar. Bu məktubda o atasından xahiş edirdi ki, xəlifənin dediyi amanı qəbul etmək həyatını saxlasın. Oğlunun məktubunu oxuyan kimi Babək bərk qəzəbləndi. Qasidlərdən birini öldürdü və xəlifənin məktubunu atmadan ikinci qasidi belə dedi. Get o fahişə oğlundan soruş bunu, nə məqsəddə mənə yazmışdır? Bundan sonra Babək öz oğluna belə cavab verdi. Belə cavab yazdı. Əgər sən mənim ardımıza gəlsəydin, öz sülalənin varisi olardı və vərəsəli sənə kesərdi. Bir neçə gün bundan əvvələ sən mənim oğlum sanırdı, lakin indi sən fahişə ananın əxlaqsızlığı mənə aydın oldu. Ola bilər, mən bugündən sonra öz az yaşayım, lakin mənim üstündə patşah, məlik adı var və harada olsam ya da mənim barəmdə harada nə desələr, mən patşah olaraq qalıram. Sən isə elə bir cinsdən əvvəl gəlmirsən ki, ondan bir nəfər layiqətli adam çıxmamışdır və mən ucadan hamıya deyirəm ki, sən mənim oğlum deyilsən. Çünki quş kimi alçaq kölə kimi ömür sürməkdənsə, bir gün rəhbər kimi yaşamaq yaxşıdır. Belə bir rədd cavabı Afşinin xoşuna gəldi, çünki Babəklə danışıqlarının xəlifənin xəbəri olduğu haqqında şübhələnməyə başladı. O, Babəki və onun yoldaşlarını axtarmağı davam etdirmək haqqında sərəncam verdi. Babək azıqası qurtarılmış Azərbaycandan Ərmənə gələn barədə sinifdə gizləndi. Babəklə birlikdə onun iki qardaşı, Muaviyyə və Abdullah anası, İbnət Əl-Kələndaniyyə adlı sonuncu arvada bir neçə xidmət sonun yanında idi. Yəqin ki, İbnət Əl-Kələndaniyyə sünni knyazı Vasakın qızı idi və Babək Vasaka ərəblərə qarşı kömək edəndən sonra onun qızı ilə evlənmişdi. Babək 828-ci ildə ərəbləri darmadağın etdikdən sonra onun Vasakın qızı ilə evləndi və öz hakimiyyətini bu vilayətə, sünni qədər şamil etdi. Babəkin məhz bu arvacı onu dilə tutmuşdu ki, Bizansı qaçmaq üçün yolu onun qətəmindən salsın. Babək və onunla gələnlər heç şübhələndirlər ki, onları təqib edib güdürlər. Yolda dincəlmək üçün bir yerdə dayandıqdan sonra Afşinin göndərdiyi dəstə, gözətçilərin işarəsi ilə onları hücum etdi.
Babək, Abdullah və xidmətçilərindən biri qaçıb aradan çıxdılar. Muaviyə Babəkin arvadı, anası və qalan xidmətçiləri isə ələ keçirdilər. Babək ilə qardaşı Gəncə çox yol getdilər. Nəhayət, ancaq onları vadar etdi. Artıq onları vadar etdi ki, açıq yola çıxsınlar. Bir əkinçini görəndə ərzaq əldə etmək üçün xidmətçiləri onun yanına göndərdilər. Bu yerdən biraz aralı sərhəd qaravulxanası var idi. Həmin vilayətin Şəkinin hökumət Kinyaz Səhər İbn Sumbatın mühafizə dəstəsi buraya keşik çəkirdi. Buraya gələn Səhər vaxtı ilə ümumi mənafiyyə bir olan Babəki tanıdı. Babəkin bizası getdiyini öyrənir. Səhər onun öz qalasına dəvət edək dedi. Bu sənin öz evindir və mən sənin nökərləm. Bu quşu burada qal. Sonra nə edəcəyini qət edərsən. Ac və yorğun olan Babək Səhərin sözlərinə inandı və onun təklifi ilə razılaşıb dedi. Mənim və qardaşımın bir yerdə qalmağımız yaxşı deyil. Çünki birisi ikimizdən birini izinə düşərsə, o biri sağ qalar. Mən sənin yanında qalırım. Qardaşım Abdullah ibn İstifanosun yanına gedər. Çünki nələr ola biləcəyini bilmirik. Bizim isə sıralarımız davam etdirə bilər. Biləcək xəlifəmiz yoxdur. Ət-Təbəri bunu yazdı. Səl əfçidən xəbər verdi ki, Babək onun yanındadır. Bir neçə gündən sonra isə Səhrin düzəltdiyi orada Babək tutuldu. Səl ona görə belə etmiş ki, Babəki tutulmasında ondan şübhələnməsinlər. Az sonra Afşinin tələbinə görə İbn İstifanəs Babəkin qardaşı Abdullaha da təslim etdi. Səl İbn Subbat öz səyinə görə saraydan, xəlifə sarayından böyük mükafat aldı. Ermənistan, İberiya və Albaniya üzərində ali hakimiyyət ona verildi. O da bütün bu yerləri padşah kimi hökmranlıq etdi. Afşin Babəkin və onun qardaşını əsir alındığına möhtəsimə xəbər verdi. Xəlifə onları paytaxta gətirilməsi üçün əmr verdi. Afşin İraqa qayıtmağa hazırlaşarkən Babəki dedi, mən səninlə İraqa yola düşmək niyyətindəyim. Buna görə Azərbaycanın torpağında istədiyin şeyə axırın zəfə baxa bilərsən. Babək belə cavab verdi, mən öz şəhərimə baxmaq istəyirəm. 837-ci il 15 sentyabrına Babək dağıdılmışdı, yandırılmış bəzlə baxdıqdan sonra Bərzəndə Afşinin yanına gətirildi. Babək və onun qardaşı 838-ci il 4 yanvarında Samariyaya gətirildilər. Məhsudin dilinə görə xəlifə Babəkin əsir alındığı xəbər olan kimi onun sevinc bildirdi və öz sevincini açıq bildirdi. Qələbə, Babək üzərində qələbə haqqında ölkənin hər yerinə xəbər göndərildi. Babək müxtəsər dindirilməndən sonra şaqqalında onun başı əhəlini qorxmaq üçün Xorasana göndərdi. Bədəni isə Samarada asıldı. Orta əsr mənbələrinin məlumatına görə bu dövr ərzində Xürrəmlər 225.500 nəfər əsgər və çoxlu ərəb sərkərdəsi məhv etmişlər. Xürrəmlər üzərində qələbə xilafət üçün asan bir iş olmadı. Bunun üçün əsasən öz yüksək döyüş keyfiyyətlərinə görə ərəblərdən fərqlənən Türk hərbi birləşmələrinin səfərbərliyə alınmışdı. Bundan sonra Babəkin üsyanı yatırmaqda xilafət qoşunları birlikdə erməni naxarları da öz qoşunlarla iştirak edirdilər. Babəkin rəhbərliyi ilə Xürrəmlərin üsyanı Azərbaycan tarixində ən parlaq səhifələrdən biridir. Kazımbəylinin sözlərinə görə, Abbasinin xilafətini xalq üsyanlarının müfəqqiyyətləri qısa müddətli və keçisi olsa da heyrətli idi. Babəkin üsyanı müfəqqiyyətsizliyə uğramasına baxmayaraq, xilafətin şimal vilayətlərində yaşanmış xalqların şurunda dərin üz bıraxdı. Babəkin ardıcılıları 19-cu əsrin axırındakı xilafətdə baş verən bütün yerli üsyanların özəyi oldular. Xürrəmlərdən bir çoxları 10-cu əsrdə İsmailərin təbliğatına uydular və təsadüfü deyil ki, İranın Şimal-Şərq və Şimal-Qərb Xəzər dənizi sahili və Kuhistan rayonları sonra Xürrəmlərin ardıcılıları olan Batınların dayağı oldu. Babək bir hökmdar kimi. Salam əziz dostlar, bu videoda mən Babəkin məğlub olmasının 8 səbəbini sadalamaq istəyirəm. Yəni, niyə Babək məğlub oldu? Bu boyda böyük üsyan, hansı ki, təsəvvürün Avropada 16 əsrdə belə üsyan olmamışdı. Ərəb tarixçilərinin dediyinə görə üsyançılarına sayı Xürrəmlərin sayı 300 minə çatırdı. Niyə Babək məğlub oldu? Yəni bu qədər ardıcıl qələbələrdən sonra 5 dəfə Ərəb ordusunu geri tuzdurdu.
Babək'in məğlub olmasının ən birinci səbəbi, əziz dostum, yəni mən burada öz fikrimi bildim, istəyirəm, demirəm ki, mən kimdənsə ağlayam. Ən birinci Babək ona görə məğlub oldu ki, Babək'e qarşı bu 6-cı ordunun sərgərdəsi Afşin, ən bici idi, ən bic sərgərdə idi. Yəni bu videoda sağlayacağım, bicdiyi nədən var idi ən çox. Adicə fikir versiniz, görürsünüz ki, Afşin demək olar ki, heç bir dənə böyük döyüşdə, məsələn, Babək'e qarşı iştirak eləmədi, yəni Babək'e qarşı döyüşmə, çalışırdı ki, döyüşməsin. Çünki İndi nə kimi 5 o ərəb ordusu məğlubə uğradımışdı. 10 il, o artıq, Afşinə kimi artıq 16 ili idi ki, üsyan davam edirdi uğurla. Afşin ağıllı həm də bic idi. Çünki o açıq döyüşə tələsmirdi. Çünki bir dənə məğlubiyyət, əssalan, bütün kariyası bitir bundan da. Çünki əvvəlki 5 ordunun o məğlubiyyətini unutmurdu. Ərəb tarixçilər yazır ki, hətta Bağdatda belə Babəkdən qorxurdular, şoka düşmüşdü bütün ərəb xilafiyyəti. Yəni, bu qədər ordu göndərəsən, məğlubu heç biri yəni, zəfər çalmasın. 150 mini ordu, 100 mini, 150 mini ordular göndərmişdi ərəb xilafiyyəti. Yəni, Afşin bunu anlayırdı. Yəni, ona görə acil bir şey fikir verir. Tarixdə belə şeylər çox olur. Fikir verirsiniz, görəsiniz ki, Karfagenin Roma dövləti ilə hansı ki, ikinci Pun müharibəsində Hannibal, dünyanın ən böyük sərkələrindən biri, sırada da Sezar kimi, Napoleon kimi, Hannibal. Hannibal Romada ardıcıl 5 dəfə Roma qoşunlarını darmadağın elədi. Ardıcıl 5 dəfə qələbə çaldı. Ondan sonra Roma senatı qərara gəldi ki, Hanniballa açıq döyüşə girməsin. Çünki Hannibal yeni strategiya, yeni taktika gətirir. Ondan sonra Hannibal təsəvvür 15 il müharibə davam etdi. Roma dövləti demək olar ki, açıq döyüşdə Hannibalın iştirak eləmədi. Amma yenə də Roma qələbə çaldı. Heç bir açıq döyüşdə artıq döyüşmədi Hannibala qarşı. Çünki 15 ildə İtaliyada qaldı, Apenin yarımadasında Hannibal bir neçə şəhərləri aldı, Kaplanı və başqalarını. Sonra da müharibə, yəni sonluqda Karfagenin məğlubiyyətindən qurtardıq. Afşin də buna bənzər demək olar ki, hərəkət elədi. Napoleona da baxalım da Napoleon tarixinə. Napoleon 1813-cü ildə Napoleon müttəfiqlərə qarşı Avstriya, Prusiya, İsveçə, Rusiya qarşı döyüşəndə qərara gəlmişdilər ki, müttəfiqlər Napoleona qarşı döyüşməsin, onun ordularına qarşı, onun marşallarının, generallarına qarşı, səkədələrinə qarşı döyüşsünlər. Onlara da üstün gəlirlər ardıcıl. Ona belə-belə demək olar ki, Napoleonu zəiflədilər. Afşin də bu bizdə belə strategiyaya, taktikaya əl atdı. Yəni, baxanda 5-ci ordu ki, Babək'i qarşı göndərmişdi Məhəmməd İbn Tusi, hansı ki onun ölümündə xəlifə çox məyus oldu, ondan sonra xəlifə infarkt keçirdi, öldü. Ondan sonra öldü, qısa bir müddətdə. Çünki yazılır ki, xəlifə Məhəmməd İbn Tusini çox sevdi, o çox ağlı, güclü sərkərdə idi, həqiqətən də. Təsəvvür onun 150 min ordusunu Babək darmadağın elədi. Erməni tarixçisi yazır ki, bu döyüşdə bir döyüşdə 30 min İsmail övladlarından qırdı, təsəvvürünün 30 min. Ona görə, amma Afşinə baxanda Afşinin müharibəsi hansı ki, 1835-dən 37-də kimi 2 il hardası davam edir də Babək'lə Afşin arası müharibə. Amma belə böyük döyüş görmək olmur ikisinin arasında. Hansı ki, 100 mini, 150 hər iki tərəfdən 100-150 mini ordu iştirak eləsin. Ərəb, siz baxsınız, görəsiniz ki, ən böyük döyüşlər ondan əvvəl olur, 5 ordunun darmadağın edilməsində. Amma Afşin artıq hücuma keçəndə görürsünüz ki, ancaq Ərəb tarixçiləri, yəni Ərəb-İran tarixçiləri hamısı kiçik döyüşlərə gedir. 1000 nəfər məsələn Xürrəmi məğlub elədi, Sinbay yaxınlığında və yaxud başqa döyüşlər. Yəni böyük döyüşlərdən söz gəlir. Nəyə görə? Ona görə ki, Afşin böyük döyüşə əl atmadı Babək'dən. Babək'i zəiflətməsə, müxtəlif taktikalar, strategiya əl atdı. Bir çox həqiqətən çox bic idi buna. Birinci ən çox Babək ona görə məğlub oldu ki, ona görə ki, Afşin həqiqətən artıq hiyləgər idi. Ən çox buna görə. İkinci Xürrəmilər hərəkəti ona görə yatırıldı ki, 6-cı ordu ki göndərilmişdi Babək'e qarşı. Əslində baxsın, bir yox, bir neçə ordu göndərmişdi. Məsələn, Afşin xəlifənin qardaşı ona nəsihət eləmişdi ki, ciddi sürədə hazırlaşsın Babək'e qarşı. Təsəvvürəm, 829-cu ildə Babək Məhəmməd İbn Əntusini məğlub edən sonra 6 il ərzində
xilafat, ərəb xilafəti Babəkə müharibə hazırlaşdı. 6 il ərzində qoşun göndərmədi, təsəvvür edin. Bir arada 830-cu ildə İsfahanda, İranda üsyan qalxır, yəni o üsyanın yatırmasına ordu göndərir. 60 min yazılır ki, Xürrəmlər qarılar, yəni onlar İrandan İsfahan tərəf. Mərkəzi İranda Xürrəmlərin dini qəbul eləmişdir. Məsələn, ona, amma Babəkə qarşı 6 ildən orada göndərilmədi. Əslində baxsın, bu Babəkin xeyir nə idi? Həmin vaxtda bərpa olundu, qoşunların nizaması yaxşılaşdırdı, vəziyyəti yaxşılaşdı xeyirdə 6 il. Çox yaxşı nəticə idi Babə üçün. Amma təsəvvürün, xilafət 6 il Babəklə müharibəyə hazırlaşmışdı. Yəni, ikinci Babək ona görə məğlub oldu ki, həddən artıq böyük ordu Babəkə qarşı, Xürrəmlərə qarşı göndərdi. Bir yox, özü bir neçə ordu. Təsəvvürün, 833-cü ildə Bizans imperiyasına kimi, ona kimi müharibə gedirdi, yəni xilafətdən Bizans imperiyasına qarşı. Həmin 830-cu ildə sülh müqaviləsi imzalandı Ərəb xilafəti Bizans imperiyasından. Bizansa qarşı döyüşən ordunu da Babəkə qarşı göndərdilər. Ondan ələbə 6 il hazırladığı ordunu da göndərir. 2 ordu göndərir demək ki, Babəkə. Üsyanın son mərhələsində yazılıb ki, bir neçə türk sərkərdələrinin başçılığı ilə 80 minlik başqa bir ordu da göndərilir. 83-cü ordu. Dördüncü də bundan əlavə Babəkin keçmiş müttəfiqləri, məsələn, Təbriz belə bir də ki, Urmiya Şahi qalasına Urmiya göndərir ki, onun hakimi İbn Bəyisi. Sonra məsələn, şimalda Babəkin müttəfiqləri vardı, Alban erməni knyazlıqları. Onlar da xəlifə, xilafət tərəfə keçsin. Onlar da Babəkə qarşı qoşun göndərdilər. 4 orduya qarşı demək olar ki, Babək ordu döyüşü. 4 ordu. Bu qədər qüvvənin qarşısında necə tab gətirə bilərdi axı? Həddən artıq böyük, artıq tamam daral vəziyyəti ona görə Xürrəmlərin Babəkin pisləşdi, Babək getdikcə məğlub olur tamam. 4-ün 2-ci səbəbi Babəkin məğlubması həddən artıq böyük ordunun Babəkə qarşı göndərilməsi idi. 3-cü səbəbi Babəkin məğlubması, məsələn, Afşinin həddən artıq casusluğa fikir verməsi idi. Məsələn, casuslar göndərirdi. Babəkin casuslarına işıqat pul verirdi, öz qızını verib öz tərəfinə çəkirdi. Babəkin bütün sirlərini, pusquda duran yerlərini, hər şeyi demək olar ki, öyrənirdi. Axı, heç bir döyüşdə demək olar ki, Babək, məsələn, açıq-açıqa döyüşmürdü Ərəb ordularından. Yəni, pusqu qoydu, dağlı, ümumiyyətlə, baxanda dağlı xalqlarının həmişə çətin olurdu. Osmanlı İmperiyası Albaniyada 70 min birində döyüşdə əsgər edirdi. Nadir Şah 9 dəfə dağlısına görüş elə, dağlı xalqlarının həmişə çətin olurdu. O, Əfqanlarla da həmçinin, məsələn. Ona görə Babəkin pusqu yerlərində hər şeyi öyrənirdi. Üçüncü casusluğa həddən artıq fikir verir. Çünki əvvəlki Babəkin xilafət ordularının məğlubiyyətini unutmurdu. Dördüncüsü ona görə Babək məğlub oldu ki, məsələn, Mərəd Məliyi Kürd olan İsma Əl-Kürdü o ələ keçirildi. Bütün Babəkin sirlərini çox şey bildirdi, xilafətə bildirdi. Dördüncü səbəbi buydu. Beşincisi, Babək niyə məğlub oldu? Türklərin ən çox xilafət ordusunda türklərin də böyük iştirak eləməsi idi. Həddən artıq, məsələn, 80 mini yazılıbdı, türk sərkələrinin başına qoşun gəldi. Sanki o 80 mini türk ordusudur. Məsələn, adicə Cəfər İbn Dinardır, sonra Buxara Xudat da hansı ki, Babək məğlub verib qaçmağa məcbur elədi. Buxara Xudat. Buxara Xudat nə deməkdir? Buxara, Özbəkistanda şəhərdir. Buxara Xudat. Xuda Allah, yəni Buxara Allaha. Həddən artıq güclü sərkərdə olduğuna görə, məsələn, ona görə Buxara Xudat, məsələn, ondan biri, türk sərkələrdən biri. Türklərin həddən döyüşməyə çox olması idi, məsələn, Babəkə qarşı. Sonra başqa bir səbəbi, 5-ci səbəbi Babəkin niyə məğlub oldu? Məsələn, Babəkin ən güclü sərkərdələrindən olan Tərxan, türk hansı ki, sanki Xəzər türkü idi, Tərxan. Tərxanın öldürülməsi ilə, yəni Əfşin casus göndərib, Tərxan öldürülür. Ondan sonra Ərəb tarixçilər yazır ki, Babək ardıcın Xürrəmlər məğlub olmağa başladı. Çünki bu türk həddən artıq deyir, təngə gətirmişdir deyir Ərəbləri. Həqiqətən də onun böyük köməkləri vardı xilafət ordusunun, yəni xilafətə qarşı qələbələrdə. Yəni, 6-cı niyə Babək məğlub oldu? Babək demək olur ki, təh qaldı, təhləndi. Adicə fikir verin, nə qədər erməni knyazı, alban knyazlıqları, Cənubi Azərbaycan hakimlərində, Təbriz hakim, İbn Bəyisi, başqaları da Əl-Kürdə deyil, bir çox
Bir çoxları, məsələn, Əl-Kürdə yox və Ərəkilsədən başqaları xilafət ərəkəsi, xilafət onlar da qoşunlarını göndərir Babəkə qarşı. Babək demək ki, təyinlənir, müttəfiqlərini itirdi. Yəni, ən çox nəyə görə itirdi? Şimali Azərbaycanda, yəni Beyləqan bölgəsində üsyan baş verir. Alban knyazı Ablasat Babəkdən kömək istəyir. Babək iki dəfə gəlib ona məğlub darmadağın elir. Üçün dəfə qoşunu göndərir, güclü qalaları olur. Yəni bu sərkədəsi Rüstəmə əmr verir ki, yəni döyüşmə girməsində xoşluqla Beyləqanları öz tərəfinə çəksin. O amma Rüstəm yüzümə keçir, amma məğlub olur. Yəni, ondan sonra Babək artıq qoşunu göndərmir Alban knyazı Alman köməyə. Çünki şimalda bilirdi ki, ərəblər yenə gələcək. Şimalda əsgər qoşunu itirmək istəmirdi. Və ondan sonra Babək şimaldakı müttəfiqlərinin çoxsunu itirir demək olar ki. Başqa bir səbəbi Babəkin məğlub olma səbəbi ona görə idi ki, yəni, müharibə həddən artıq çox uzandı, 20 ilə yaxın. Adisi yazdıqlar ki, məsələn, iki Babək var idi. Bir Babək, məsələn, yazdıq ki, neçə min əsgər qoşundan dəstəklə Bizans tərəfə keçir. Artıq Xürrəmlərin bir qismi artıq tərk edirdi Babəki. Artıq bezmişdi müharibədə. Müharibədən çox insan qırıldı, həddən artıq uzandığına görə artıq bezikirdi. Bütün bu səbəblərə görə artıq ucu Süsyan sona yatırıldı. Yəni Xürrəmlər hərəkəti belə yatırıldı. Həddən artıq xilafətin ciddi yanaşmağı, böyük ordu göndərməsi, müttəfiqlərin öz tərəfindən çəkməsi, hansı ki belə şeylər çox olur tarixdə üsyanlara baxanda. Babək təhlənsə, üsyan zəiflədi, müharibə uzandı, üsyan zəiflədi. Axırda da ki Babək tamamilə yəni məğlub oldu, məhv oldu. Bu əsas səbəblər idi ki Babəkin məğlub olmasında Xürrəmlərin əsas səbəbləri idi bunlar. Sağ olun dinlediysen. Salam əziz dostlar. Bu videoda mən sizə Babək ilə Napoleon arasında olan bir neçə xışaraqdan danışmaq istəyirəm. İkisinin həyatına baxanda bir neçə şey var ki, çox oxşuyur. Məsələn, fikir verim, həm Napoleon, həm də Babək ölkəsinin cənubundan adamdır. Babək Cənubi Azərbaycandan olur. Napoleon da Fransanın cənubunda olan Korsika adasından olur. Həm Babək, həm də Napoleon 20 yaşında sərkərdə olur, fikir verir. Ondan əlavə üçüncü, həm Babək, həm də Napoleon düz 20 il məğlubiyyətə uğramır. Dördüncü oxşarlığa baxın. Həm Napoleona, həm də ki Babəkə qarşı 6 dəfə ordu göndərir. Yəni, Babəkə qarşı 6 ordu göndərir 20 il ərzində. Napoleon dövründə, Napoleona qarşı da, yəni Napoleon dövründə Fransaya qarşı 6 koalisiya birləşmişdir.